abituriyentlər və şagirdlər, bu test əsasən abituriyentlər üçündür. 9-cu sinif 2023-2024 OTK sualına düşmüş bir sualdır. İzahını vermək istəyirəm. Deməli, diqqətlə qulaq asaq. Yazılıbdır ki, tünd qara hərflərlə yazılmış, bir dəqiqə bağışlayın, bunu mən düzəliş edeyim. Daha yaxından görəsiz deyə. Tünd qara hərflərlə yazılmış hansı sözü yerinə görə sifətlə hesab etmək yollar? Deməli, baxırıq. Bundan əlavə məlumat istəmə. Biz bilirik ki, əlavə başqa qoşmadır. Əgər əlavə başqa qoşmadırsa, bu danday şəkildisindən sonra gələcək. Köməkçi nitq-səsidirsə, qoşmadırsa, suala cavab verməyəcək. Danday şəkildisindən sonra gələcək və digər nitq-səsi kimdə, əsas nitq-səsi kimdə işlənə bilir. Əgər mən həmişə şagirdlərimə asan bir qayda izah edirəm ki, əgər cümlədə köməkçi nitq-sələrinin köməkçi nitq-səsi kimi şübhələndiyiniz sözə sual verə bilirsinizsə, deməli o həm köməkçi, həm əsas nitq-səsi kimi işlənir. Yox, sual verə bilmirsinizsə, deməli sırf köməkçi nitq-səsi kimi işlənir. Çünki bəzən şagirdlərin qoşmadır, ədaddır, bağlayıcıdır, bunlarda amonimlik var, yadlarından çıxır. Sual verməklə tapmaq daha asandır. Əgər sual verə bilirsiniz, tək o sözə yox tək o sözə sual vermək lazımdır. Yəni, bütöv sözə yox, o sözə. Sırf o sözə sual verə bilirsinizsə, bəzən şagirdlər deyir, tutaq ki, mənim sizdən başqa hamı vaxtında kim? Yox, başqaya sual verə bildiyim tutaq ki, sizdən başqa hamı gələ bildi, kimdən, nə başqa? Görürsünüz, sual verə bilmirik. Sual verə bilirsinizsə, əsas nitq-səsidir. Sual verə bilmirsinizsə, köməkçi nitq-səsidir. Bəzən də elə olur ki, cümlənin mənasına görə həm əsas, həm köməkçi nitq-səsi kimi işlənir. İndi biz bilirik ki, başqa, savayı, özgə, qeyri, əlavə sözləri fərqləndirmə qoşmasıdır. İndi baxırıq A-ya. Bundan əlavə məlumat istəmə. Burada İndi variant A variantıdır, izah eləyəcəm geniş şəkildə. Sizdən başqa dan çıxışlı xala qoşulub, yəni çıxışlı xalın şəkildisi var. Sizdən başqa. Ona görə burada başqa qoşmadır. Dan-dən, yenə özümdən başqa qoşmadır. Bundan qeyri kitab yoxdur. Bundan qeyri, yenə də burada köməkçi nitq-səsidir. Ondan savayı, yenə də burada qoşmadır. Yəni, özgə, savayı, qeyri fərqləndirmə qoşmasıdır. Əgər dan-dən şəkildisinə qoşulubsa, deməli qoşmadır. Bundan əlavə məlumat istəmə. Bir var deyirəm ki, bundan əlavə məlumat istəmə. Yəni, daha bundan əlavə də, bundan artıq məlumat istəmə. Burada qoşma olur. Bir dəfə deyirəm, bundan, baxın, gördünüz, deyirəm ki, bundan əlavə məlumat. Nə etmə, istəmə. Nəyi istəmə? Bundan əlavə məlumatı istəmə. Yəni, bundan əlavə bir yerdə götürdüm. Bundan əlavə bir yerdə götürdüm. Bir dəfə deyirəm ki, bundan necə məlumat istəmə? Əlavə məlumat istəmə. Əgər desəm ki, bundan əlavə məlumat istəmə olur, əsas nitq-səsi necə sualına cavab verir? Bundan artıq məlumat istəmə. Yəni, bundan əlavə məlumat istəmə. Bir də var ki, bir yerdə deyirəm, bundan əlavə məlumat istəmə. Bundan əlavə. Bir var ki, bundan əlavəni bir yerdə dedim. Bir də var deyirəm ki, bundan əlavə məlumat istəmə. Əgər desəm ki, bundan əlavə, artıq, çox məlumat istəmə desəm, necə olacaq? Əsas nitq-səsi kimi. Yox, bundan əlavə məlumat istəmə deyirəmsə, orada olacaq qoşma kimi.